Amerika Birləşmiş Ştatları koronavirusla mübarizədə Filipin səhiyyə departamentinə dəstək üçün 139 milyon filippin pesosu, 2.7 milyon dollar ayırıb. Bununla bağlı Amerika Birləşmiş Ştatlarının Filipindəki səfirlikinin saytında məlumat verilərək bildirilib ki, Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyi vasitəsilə Amerika Birləşmiş Ştatları hökuməti Filipin hökumətindəki həmkarları ilə yoluxucu xəstəliklərin qarşısını alınması və reaksiya verməsi, habelə infeksiya nəzarətinin gücləndirilməsi üçün beynəlxalq səviyyədə tanınan strateji arın qurulması və ya təchizlənməsi üçün çalışacaqdır. Səfirlikinin bildiriyinə görə Amerika Birləşmiş Ştatlarından edilən yardım nümunə nəqliyyat sistemlərinin və laboratoriyaların halları dəqiq və tez müəyyənləşdirmə qabiliyyətini yaxşılaşdıracaqdır.